Şərur rayonunda Xəmsə Milli İntellektual Oyununun və oxunması zəruri olan kitablarla bağlı nə, harda, nə zaman intellektual oyununun rayon birinciliyi keçirilib. Keçirilən oyunların hər birində Şərur rayonunda fəaliyyət göstərən tam orta ümumi təhsil məktəblərindən 13 komanda iştirak edib. Nə, harda, nə zaman intellektual oyunu 2 turdan ibarət olub və hər turda 12 sual səsləndirilib. Sonda daha çox suala düzgün cavab verən Şərur şəhər 2 nömrəli tam orta məktəbin günlük komandası 1-ci, Çərçiboğan kənd tam orta məktəbinin Çərçiboğan komandası 2-ci, Şərur şəhər 1 nömrəli tam orta məktəbin Atilla komandası 3-cü yerə çıxıb. Xəmsə Milli İntellektual Oyunu isə 2 yarım final və final mərhələsindən ibarət olub. Oyunda Mahmud Kənd Tam Orta Məktəbin Mahmud Kənd komandası 1-ci, Oğlanqala Kənd Tam Orta Məktəbin Oğlanqala komandası 2-ci, Yengizə Kənd Tam Orta Məktəbin Şərur komandası 3-cü yerə layiq görülüb. Sonda qalib komandalara Gənclər və İdman Nazirliyinin diplom və fəxri fərmanları, həmçinin oxunması zəruri olan kitablar və bilik yarışması kitabları təqdim olunub. Qeyd eləyək ki, intellektual oyunlarda 70-dən çox yeniyetmə iştirak edib. Arzu Sadiqov, Naxçıvan Televiziyasının Şərur rayonu müxbiri.